После заседания Совета Безопасности на лентах ведущих информагентств появились сообщения, что в Южную Осетию вошла российская бронетехника. Bugün Gürcü xalqı öz ərazi bütövlüyünü bərpa edir. Azərbaycan gəncliyi Gürcü xalqının bu mübarizədə dəstək edir. Bunun üçün biz bank hesabı açmışıq, Facebook qrupu yaratmışıq. Biz hamımız bu aksiyaya qoşulmalıyıq. Çünki Azərbaycanın milli maraqları bu tərəfdir.